Maddəqil işğaldan azad edilib. Bu barədə Prezident İlham Əliyev öz şəxsi Twitter hesabında məlumat verib. Müdafiə Nazirliyi Mətbuat Xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı deyib ki, döyüş əməliyyatları zamanı istər canlı qüvvə, istərsiz döyüş texnikası sahibinə xeyli sayda itki verən Ermənistan silahlı qüvvələri artıq 60-70 yaşlarında olan qocaları da döyüşə göndərir. Belə görünür ki, bu qadınların ardınca döyüşə ahıl yaşında olan qocaları göndərən düşmənin son ehtiyat qüvvəsi olacaq, deyə o bildirib. Suriyalı döyüşçülərin Türkiyədən Gürcüstan ərazisi vasitəsilə Azərbaycana keçməsi barədə məlumatlı həqiqəti əks etdirmir. Bu yalandır və Gürcüstanda bütövlükdə regionda gərginlik yaratmaq məqsədi güdür, deyə Gürcüstan Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Qolulu Yaşvili Milli Təhlükəsizlik Şurasının Dağlıq Qarabağdakı vəziyyətin gərginləşməsinə həsr olunmuş iclasdan sonra keçirdiyi brifinqdə deyib.